Qış gelmemiş üşüyenler. Hava soğuktu, soyuq deyil, onu fikirləşən yoxdur. Niye noyabrın 15-dən tez istilik verilmir? Mütləq sistem değişmelidir. Ehtiyat hissələrinin keyfiyyəti. Orijinal mal tapma olmur, hamısı saxtadır. Saxta mallar niyə çoxdur? Nə satırıbsa, biz onu gətiririk. Uşaqların qumar mərkəbəsi. Qadağanı pozana məsuliyyət dəqiqləşməyibdir. Qarşısı necə alınmalıdır? Valideynlərin məsuliyyətidir. Bütün bunları hər səhər tezdən burada müzakirə edəcəyik. Ölkənin əsas sərxələsi olsun da gözləyirik.